channels to the private sector. Dövlət şirkətləri tərəfindən həyata keçirilən infrastruktur layihələrinin demək olar ki, hamısı tamamlanıb. Bunu prezident İlham Əliyev martın 11-də Avropa Yenidənqurma və İnkişaf Bankının yeni prezidenti Odil Renobassonu və bankın rəhbərliyinin digər nümayəndələrini video formatda qəbul edərkən bildirib. Mənə məlumat verilib ki, bizdə 13 layihə var, onların 12-si uğurla tamamlanıb və sonuncusu tamamlama prosesindədir. Mən həmçinin Avropa Yenidən Qurma və İnkişaf Bankının bizim enerji layihələrinə, xüsusilə Cənub Qaz dəhlizinə onun Avropa Yenidən Qurma və İnkişaf Bankı tərəfindən 1 milyard avro məbləğində maliyyələşdirilmiş sonuncu hissəsi Tapa verdiyi dəstəyə görə minnətdaram. Bildiyiniz kimi ötən ilin son günündə biz Tap və Cənub Qaz dəhlizinin açılışını qeyd etdik. Bu həqiqətən də Avrasiyanın enerji xəritəsini dəyişən tarixi nailiyyət idi. Bildiyiniz kimi hazırda bizim əsas məqsədimiz iqtisadiyatımızın şaxələndirilməsini davam etdirməkdir. Düşünürəm ki, xüsusilə bu il və ötən il pandemiyaya baxmayaraq nəticələr Çox ümidvericidir. Ümumi daxili məhsulda müəyyən azalmaya baxmayaraq bizdə qeyri enerji sənayesi istehsalında artım var. Bu 2 ayda bizdə artım 12%-dən çox olub. Beləliklə bu bizim sənayemizin şaxələndirilməsinin yaxşı göstəricisidir. Biz neft satışlarından topladığımız vəsaiti özəl sektoru dəstəkləmək, sənaye potensialımızı dəstəkləməyə yönəltməyə nail olduq. Və Gede İnəs just MLS-də 12% artım həqiqətən də əlamətlər hadisəsidir.